Salam, axşamınız xeyir. Mən Qazax rayonunun Canalı kəndində yaşayıram. Aydın Əvəliya Saqif qızı. Xahiş edirəm, mənə kömək edin. Yeriyə bilmirəm. Xəstəliyim vaskulit xəstəliyidir. Qazax sakini Ülviyə Aydınova, birinci vitse prezident Mehriban Əliyevaya müraciət edərək ona kömək etməsini istəyib. Ülviyə Aydınovanın sözlərinə görə keçirdiyi xəstəlikdən sonra yerimə qabiliyyətini itirib və hazırda 3 uşağı ilə çox çətin vəziyyətdə yaşayır. Kömək istəyirəm həkimlərdə, imkanlı şəxslərdə, Mehriban xanımla. Xahiş edirəm, mənə kömək edin. 3 körpə balam var. Ortada qalıbdı. İmkanlı şəxslərlə kömək istəyirəm. Ayağa qalxın, vallarımın başının üstündə durum. Ailəm dağılıbdır. Xəstə olduğum üçün qaynana məni boşadıbdır. Kömək istəyirəm imkanlı insanlarda, Mehriban xanımla. Xahiş edirəm, yalvarırım sizə mənə kömək edin. Mən də hər kəs kimi ayağa qalxım, yeriyim. Kömək istəyirəm.